Elhamdülillah ellezî lâ yeblughu midhatehul qâilun ve lâ yuhsâ ni'mâuhul âtun ve lâ yu'eddî hakkahul müctehidun ellezî lâ yudrikuhu bu'dul himam ve lâ yanâluhu gavsul fiten. Summe salatu ve selamu ala seyyidina ve nebiyyina ve mevlana Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve ala ehli beytihi tayyibin, tahirin, ma'sumin, muntecebin, muntakabin. Ve la'natullahi ala a'daihim ecmain. Min al-ana ila qiyami yevmiddin. Amma ba'd. Fe bismillahirrahmanirrahim. Allahumme kun li veliyyike al-Hujjat ibn al-Hasan. Salavatuka aleyhi ve ala abaih. Fi hadhihi sa'ati ve fi kulli sa'ah. وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا اللهم لعن قاتلي فاطمة الزهراء سلام الله عليها السلام عليكم ورحمة الله وبركاته خانم زهراء سلام الله عليها Əzəmətli müsibəti ilə əlaqədar, başda Vəliyyə Əsr, İmam Zaman Əcəlallah Ta'ala Fərəcəhu Şərifə başsağlığı ərz edirik və saniyən bütün möminlərə, bütün şiələrə başsağlığı ərz edirik. Allah Təbarəkə və Ta'ala bizi bu müsibəti başa düşənlərdən, bu müsibəti anlayanlardan, bu müsibəti dərk edənlərdən qərar versin. Həmçinin haqqın əda eləyənlərdən, haqqının əda olunmasında çalışanlardan bu hüququ düzgün başa düşüb, bu hüquqları dirçəldənlərdən, bu işdə, bu yolda qulluq göstərənlərdən qərar versin inşallah ta'ala. Bugün oxuyacağım hədis bir çox əhli xilaf mənbələri ilə yanaşı Fəxrüddin Razi öz təfsirində cildi 27 səhifə 66-da həmçinin Zəməxşəri öz təfsirində cildi 2 səhifə 467-də qeyd eləyir. Gətirdikləri hədisin həqiqətinə baş vurmasalar da öz kitablarında bu hədisi qeyd eləyiblər ki, inşallah eşidənlərin qulluğuna ərz eləyəcəyəm ki, Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləmdən nəql olunur bu hədis və çox eşidilməlidir, haqqında düşünülməlidir. Təfəkkür olunmalı bir hədisdir. Qalə Rəsulullah sallallahu aleyhi və səlləm mən matə alə hübbi ali Muhammedin matə şəhidən. Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm buyurur ki, hər kəs Muhammed ailəsini sevərək ölərsə, onun ölümü şəhid ölümü hesab olunur. Yəni, Əhl-i Beyt əleyhimussalamı sevərək ölən, onların vilayətində olub ölən insan, ölümü şəhidin ölümü hesabındadır. Ələ agah olun və mən matə ələ hübbi ali Muhammedin matə məğfurən ləhu. Agah olun, hər kəs Peyğəmbər ailəsini sevərək ölərsə, Peyğəmbər ailəsini sevərək dünyasını dəyişərsə, matə məğfurən ləhu, o insanın ölümü bu cürdür ki, Allah onun bütün günahlarını bağışlayar. Heç bir günahını saxlamasın. Ələ agah olun və mən matə ələ hübbi ali Muhammedin matə taibən. Hər kəs Peyğəmbər ailəsini sevərək ölərsə, Peyğəmbər ailəsini sevdiyi halda dünyasını dəyişərsə, buyurur ki, nə olar? Onun ölümü taibən. Tövbə etmişin ölümü kim olar? Hər insana tövbə qismət olmaz. Hər insana tövbə nəsib olmaz ki, hədislərimiz bu barədə genişdir, amma kim Ali Muhammed sevgisi ilə ölərsə, o insanın ölümü tövbə edib ölənin ölümü kimidir. Ələ agah olun və mən mautə ələ hübbi Ali Muhammedin matə müminən müstəkmiləl iman. Hər kəs Muhammed ailəsini, Əhl-i Beyti, Fatiməni, Həsəni, Hüseyni, Əlini, əleyhimussalam sevərək
ölse onun ölümü ne olar? Mâte mu'minen müstekmilel iman. Kamil iman sahibi olan bir insan kimi ölmüş olar. Yani onun imanı en kamil iman olar. Ela ve men mâte ela hubbi âli Muhammedin beşşerehu melekul mevt bil cenneti. Beh beh beh. Kim peygamber ailesini severek ölerse, kim peygamber ailesini seve seve ölerse, ölen gün ne kadar peygamber ailesinin sevgisi kalbinde olarsa, ölen vaxtı ölüm meleği birinci özü onu muştuluqlayar, neyle? Cennetle onu muştuluqlayar, sonra canını alır. Baxız, Ali Muhammed'in sevgisinin ne kadar göstericileri var. Birinci budur, biz onların vilayetini kabul edirik, onlara dostluğumuzu bildiririk. Onların dostluğuyla dostluq, bacardığımız kadar onların yolunda elimizden gelen xidmətleri edirik, ehsanlar veririk. Ziyaretlerinə gedirik. Bunlar hamısı nəyin göstəricisidir? Peyğəmbər ailəsini sevdiyimizi göstərir. Və buyurur ki, hər kəs, bu cümlədə buyurur ki, hər kəs Peyğəmbər ailəsini sevərək dünyasını dəyişərsə, o ölüm mələyi ki gələr insanın canını alır, ən ağır anlardan biri o andı, insanın can vermə anı ki var, ruhun bədəndən çıxmağın prosesi ki var, çox ağır və çətin bir anlardan biridir. Buyurur, həmin vaxt ölüm mələyi özü onu muştuluqlayar ki, rahat ol, narahat olma, onu cənnətlə muştuluqlayar, sonra canını alar. Summa münkerun və nəkirun. Sonda buyurur ki, qəbrə qoyulandan sonra nəkir və münker mələkləri ki var. Halbuki Allah onların qəlbində mehr və məhəbbət yaratmayıb, onlar insanı qəbrə qoyulanda, həmin o iki dənə mələk ki gələcəklər qəbrə, onlar həmən o peyğəmbər ailəsini sevərək ölən şəxsi cənnətlə muştuluqlayanlar. Əla və mən matə əla hubbi Ali Muhammedin yüzəffü iləl cənnəti kəma tüzəffül əruz ilə beyti zəvciha. Nə gözəl sözdür, nə gözəl ifadədir, nə gözəl ibarədir bu ibarə. Nədir burada söz, nədir söz? Buyurur, kim peyğəmbər ailəsini sevə-sevədir? Peyğəmbər ailəsini, əhl-i beyti sevdiyi halda dünyasını dəyişsə, həmin şəxsi bəziyərlər, həmin şəxsi bəziyərlər, necə ki gəlini bəziyərlər bəy otağına salmaq üçün, həmin şəxsi o cünlə bəziyib cənnətə yola salarlar. Ələ agah olun və mən matə ələ hubbi Ali Muhammedin futihə ləhu fi qəbrihi baban iləl cənnəti. Buyurur, kim peyğəmbər ailəsini sevərək dünyasını dəyişərsə, həmin şəxs üçün qəbirdən iki dənə qapı açılar, o qapı hara gedir, hara aparır, aparır cənnətə sar. Əla və mən matə əla hubbi Ali Muhammedin cəaləllahu qəbrəhu məzarə məlaikətir rəhməti. Bəh, bəh, bəh. Buyurur ki, hər kəs peyğəmbər ailəsini sevərək dünyasını dəyişərsə, Allah onun qəbrini mələklərin, rəhmət mələklərinin ziyarətgahına çevirər. Allah onun qəbrini mələklərin ziyarətgahı eləyər. Mələklər o qəbri ziyarət eləməyə gələrlər. Qoy yadıma düşüb, danışım bunu. Bir gün Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm bir qəbilə tərəfdən keçirdi, qəbilə məhəlləsindən keçirdi. Mənim yadımda qalan budur ki, çox böyük ehtimaldir elə budur. Bəniriyah qəbiləsindən keçirdi. Gördü, bir nəfər aparırlar dəfn eləməyə. Amma, dəfində az adam iştirak edir. Xülasə, Peyğəmbər onun tabutunu görür ki, çiynlərinə qoyublar, aparırlar dəfn eləməyə. Peyğəmbər əleyhissalam da yanında olur. Qaça-qaça tez özlərini yetirirlər o cənazəyə və cənazənin altına girirlər. Eyni zamanda Peyğəmbər özü ona namaz qılır. Peyğəmbər özü onu qucağında qoyur qəbrə. Sanki Əli əleyhissalatu vəssalamın da ona bir təəccüblə baxır ki, Peyğəmbər Əkrəm bu şəxsi bu cürlə ehtiramla dəfn edir. Baxmayaraq ki, az adam dəfn edir. Deyir, ya Rəsulallah, mən bu adamla mənim biraz münasibətim olub. Peyğəmbər deyir, düz doğrudan nə münasibətin olub? Niyə demirsən bayaqdan, niyə danışmırsan? Əli əleyhissalam daha da təəccübə düşür ki, deyir ki, ya Peyğəmbər, nə olub bəyəm? Deyir, bu, deyir, sizin nə münasibətiniz olub? Deyir, münasibətimiz belə olub. Mən haçan Bəniriyah qəbiləsindən keçirdim,
Haçan ki oradan keçirdim. Bu otururdu yolun bir qırağında. Məni görən kimi qaçırdı üstümə. Deyirdi ki, Əli, vallah uhibbukə. Əli, and olsun Allaha mən səni çox istəyirəm. And olsun Allaha mən səni çox istəyirəm. Bu sözü deyirdi. Peyğəmbər deyir, və sən bunu niyə bayaqdan demirsən mənə? Mən gördüm ki, səf-səf, sıra-sıra mələklər göydən nazil olurlar. Onun təşyi cənazəsində iştirak edirlər. Bunun səbəbi budur ki, bunun meyit namazında iştirak edirlər, bunu qəbrə qoymaqda iştirak edirlər. Əməlli başlı bunun üçün əza tutdular, yas saxladılar ta o qəbrin içinə qoyulana qədər. Bunun səbəbi bir dənə buymuş. Bax, o ki səni hər dəfə görəndə sənə izhari məhəbbət eləyirmiş. Məhəbbətin sən üçün aşkar edilmiş, qaçılmış üstüvə, deyilmiş, Əli, vallah, lə uhibbukə, and olsun Allaha, mən səni sevirəm. Bu mələkləri, bax, bu söz dağıtıb gətirib Allahın əzəmətli səmavatından onun təşyi cənazəsində iştirak edilir. Hamımız dilimizin altında bu dəqiqə deyək ki, Əli, hamımız öz adımızdan deyək, Əli, mən səni çox istəyirəm. Mən, vallahi billahi, mənim canım, malım, övladım, varlığım sənə və sənin əhli beytüvə fəda olsun. Çox mühüm məsələdir. Həzrəti Əmirəl-Müminin Allahın əsas mehvəri olan şəxsi sevmək, onun ailəsini sevmək, onun həyat yoldaşı, banuye, yerin göyün banusu, varlıq aləminin banusu, cənnətin seyyidəsi, varlığın seyyidəsi, Həzrəti Fatimə Zəhra, salamullah əleyhanı sevmək ən mühüm və həll edici bir mövzudur, vacib bir həddidir. Buyurur ki, kim Peyğəmbər ailəsini sevərək dünyasını dəyişərsə, Allah onun qəbrini mələklərin, özdə necə, mələikətur rəhməti, rəhmət mələklərinin ziyarətgahına çevrilər. Onu sevmək çox-çox-çox yüksək önəmlər kəsb edir. Təsəvvür elə, qullā əsəlkum əleyhi əcrən illəl məvəddətə fil qurba. Sən təsəvvür elə, mən bunu çox danışmaq istəmirəm, çünki bu barədə mənim sizinlə inşallah söhbətim olacaq. O boyda Peyğəmbərə Allah deyir ki, birinci başqa yerdə deyir ki, siz mənim çəkdiyim zəhmətləri qaytara bilməzsiniz. Mənim əcrim Allahın yanındadır. Başqa bir dənə ayədə deyir ki, sizdən bu çəkdiyim əziyyətlər müqabilində heç nə istəmirəm. Bir dənə mənim əhli beytimə məvəddət istəyirəm. Geniş danışmaq istəmirəm, əhli beytimə məhəbbət istəyirəm. Bu qədər önəmlidir, bu qədər önəmlidir. Peyğəmbər ailəsinə sevgi, Peyğəmbər Əmirəl-Müminin Əli ibn Əbi Talib əleyhissalatu vəssalamı sevməyin önəmi var. Buyurur, Ələ və mən matə ələ hübbi Ali Muhammedin matə ələ sünnəti. Buyurur, hər kəs Peyğəmbər ailəsini sevdiyi halda dünyasını dəyişərsə, o Allahın nazil elədiyi həqiqi sünnə üzərində dünyasını dəyişmiş olur. Yəni, düz yaşayıb, düz iman üstündə yaşayıb, düz əqidə uğrunda yaşayıb və düz əqidə uğrunda ölüb, Ələ agah olun, ardı gəlir. Və mən mautə ələ buğzi Ali Muhammedin sallallahu aleyhi və alihi və səlləm. La ilahə illallah. Hər kəs Peyğəmbər ailəsinə qəzəbli halda dünyasını dəyişərsə, hər kəs Peyğəmbər ailəsini sevməyərək dünyasını dəyişərsə, onlara düşmən olaraq dünyasını dəyişərsə, Allah iraq eləsin bizdən, bizim nəslimizdən, övladımızdan. Hər kəs Peyğəmbər ailəsini düşmən olaraq dünyasını dəyişərsə, ca'a yawməl qiyaməti. Qiyamət günü gələcəyi, onu yəni gətirəcəklər. Necə? Məktubun beynə əyneyhi. Onun iki gözünün arasında bu yazılacaq. Ayisun min rəhmətillah. Bu adam da Allahın rəhmətindən kəsilib. Bunun cənnətə getmək şansı zərrə qədər olsun belə artıq yoxdur. Onun iki qaşının, iki gözünün arasında bu yazılacaq ki, bu adam cənnətə getməyəcək. Adicə buyurur, Ələ və mən mautə ələ buğzi Ali Muhammedin mautə kafirən. Hər kəs Peyğəmbər ailəsinə düşmən olaraq dünyasını dəyişsə, o insanın ölümü kafirin ölümü kimidir. Ələ və mən mautə ələ buğzi Ali Muhammed ləm yaşım raihətül cənnəti. Kim Peyğəmbər ailəsinə düşmən olaraq dünyasını dəyişsə, cənnətin iyi ətri onun burnuna dəyməyəcək.
Cənnətin ətri onun burnuna dəyməyəcək. Halbuki möminlər cənnətə 500 il qalmış onların burunlarına cənnətin ətri dəyər. Bəli, bəli, hədislər var ki, elə Sirat körpüsünün üstündən cənnətə gedib çıxmaq özü neçə min il çəkəcək. Bu mövzu başqa mövzudur. Hədisin qiyməti bilməkdən çox başa düşməkdədir. İnsan başa düşə bu hədis nə dedi? Görəsən bu hədisi kitabında qeyd edənlər ki, adlarını əvvəldə çəkdim, anlayıblar nə yazıblar? Allahın rəhmətini kim dərk eləyə bilər? Kim Allahın rəhmətini dərk eləyə bilər? Təsəvvür et, onunla bilər nə qədər Allahın rəhməti, nə həddədir, başa düşmək olar. Təsəvvür edin, yer, göy və içindəkilər, ağıl alan və ağıl almayan bütün neymətlər Allahın rəhmətinə görədir. Allahın rəhməti nə qədərdir, nə həddədir, nə əzəmətdədir. Günəş sistemi, ulduzlar, yer üstü aləm, yer altı aləm, su altı canlılar, bunlar hamısı Xudavəndi Mütəalın rəhmətinin bir zərrəsidir. Hələ bu dünyada bir faizidir, 99 oyandırdı, təsəvvür elə. Günəşdən 16 min dəfə böyük ulduzlar, qallaqtikalar, kəhkəşanlar, bunlar hamısı Allahın rəhmətinin göstəriciləridir ya. Ağıl almaz cənnət və içindəkilər. Bunlar hamısı Allahın rəhmətidir. Allahın rəhmətinin bir hissəsidir. Gör nə qədədir. Ən əzəmətlisi bilirsiniz hansıdır? Əhl-i Beyt əleyhimussalam özü, Peyğəmbərimiz özü Allahın rəhmətidir. Nə həddədir? La ilahə illallah. Nə əzəmətə sahibidir? Kim dərk eləyə bilər bu əzəmətli rəhməti? Görün nə qədədir? Görün nə qədədir, nə həddədir, nə ucu bucağı var bunun görəsən Allahın mehr-o məhəbbəti. Qoy bir dənə bir şey yada, yəni məsələnin böyüklüyünü başa düşmək üçün bir dənə bunu mən yada salmaq istəyirəm. Düzdür, bu balaca bir misaldır, ancaq doğrudan da böyük bir dənə məna var. Bir kitabın birində bir insan öz sərgüzəşdini yazır, deyir, qaranquşun yuvası yanırdı, qaranquşun, bir qaranquşun yuvası yanırdı və mən görürdüm ki, o qaranquş özün yuvaya çırpır çıxır, çırpır çıxır. Siz təsəvvür edin, ana qaranquş imiş, balası qalıbmış yuvada, balası qalıbmış yuvada, yuva yandığı halda özün çırpırmış, çıxırmış ki, ta ki balanı xilas eləsin o yanan yuvanın içindən. Deyir, mən gördüm balasını götürdü dimdiyində ya caynağında, balasını oradan çıxartdı. Deyir, bir anlıq, deyir, mən halım dəyişdi bir anlıq ki, bu boyda balaca bir qaranquşun sinəsində barmaq ucu boyda ürək var. Barmaq ucu boyda ürək var. Allah bu ürəyin içinə gör nə boyda məhəbbət yerləşdirib ki, özü kül olsa belə, gözün yumur, özün çırpır o yanan yuvanın içinə ki, ta ki balasını oradan çıxartsın. Bir dənə balaca qara, ana qara, qaranquşun, balaca bir dənə ürəyinə gör, nə boydadır Allah məhəbbət daxil edib. Və bu da Allahın rəhmətini balaca iynə ucundan min dəfə balaca bir rəhmətinin göstəricisidir. Gör Allahın rəhməti nə qədədir? Bütün anaların övladlarına olan məhəbbəti Allahın rəhmətindəndir. Ha. Bütün ataların balalarına olan məhəbbəti Allahın rəhmətinin göstəricisidir. Ha. Ki öz saçını süpürgə eləyər, övladın yolunda ağardar, özü məhv eləyər, oda vurar, közə vurar, ta ki balasını yetişdirsin, böyük-böyük arzular qurur onun üstündə ki, məsələn, bir nailiyyətlərə çatsın. Bunlar hamısı Allahın rəhmətinin göstəricisidir. Gör, Xudavəndi Mütəalın nə qədər rəhməti var. Kim bunu anlaya bilər? Kim bunu dərk eləyə bilər? Kim bunu başa düşə bilər? Gör indi, Əhl-i Beytlə düşmən olmaq nə boyda bədbəxtlikdir ki, deyir ki, mən matə ələ buğzi Ali Muhammed ca yomel qiyaməti məktubun beynə eynəyi ayısun min rəhmətillah. Görsən, bu qədər rəhməti olan Allah, bu qədər rəhmət olan Allah, gör Əhl-i Beytlə düşmən olmaq nə boyda günahdır ki, kimdir Əhl-i Beytə düşmən olsa, qiyamət günü o gələcək məhşərə, amma iki gözünün ortasına yazılacaq ki, bunun yeri məlumdur, bunun cənnətə getmək şansı yoxdur. O boyda rəhməti olan Allah onu bağışlamır ki, o böyük bir günahdır.
Onun günahı o kadar büyük bir günahdır ki, bütün bu hadisdir ha, bütün en yaxşı işlerini, en yaxşı işleri yığasan bir qırağa, onun bir dənə əhli beytə düşmən olmaq günahını da qoyasan bir qırağa, o günah bütün yaxşı işlerden ağır gələcək. Bütün yaxşı işlerden ağır gələcək. Necə ki, Əmir Əl-Müminə dağı göstərir Peyğəmbər, deyir, ya Əli, hər kəs bu dağın ağırlığında, Allah yolunda, indi hələ küllə, hər kimin yolunda, bu dağın ağırlığında qızıllı, paylıya fəqir füqəraya. Amma sənin vilayətini qəbul etməyə Allah ondan onu qəbul eləməyəcək. İnnəmə yətəqəbbəlullahu minəl müttəqin. Allah yalnız və yalnız təqvalılardan qəbul edir. Allah yalnız, Quran ayəsində İnnəmə yətəqəbbəlullahu minəl müttəqin. Allah yalnız və yalnız təqvalılardan qəbul edir. Bəqərə surəsinin əvvəlində hudəllil müttəqin təqvalıları hidayət eləməyə gəlib bu kitab. Orada təqvalılar sözünün təfsirində İmam Sadıq əleyhissalam buyurur ki, Əhl-i Beytin tərəfdarları nəzərdə tutulur təqvalılar dedikdə. Bu ayəni də qoy, o ayənin yanı Allah ancaq təqvalılardan qəbul edir. Yəni Əhl-i Beytə, Əhl-i Beytin mənhəcində olmayan, Əhl-i Beytdən uzaq olan, Əhl-i Beyti sevməyən, Əhl-i Beytə düşmən olandan Allah heç nə qəbul etməyəcək. Bu bir qanundur, onu da Allah təyin edib. Hədisin mühüm nöqtələrindən biri budur. Mən matə ələ hubbi Ali Muhammedin matə müminən müstəkimləl iman. Hər kəs Peyğəmbər ailəsini sevərək dünyasını dəyişərsə, onun imanı üçün yazacaqlar, ən kamil imandaydı bu. Ən kamil imanın sahibiydi bu. Ən kamil imandaydı bu. Yenə deyirəm, hədisin qiyməti bilməkdən çox başa düşməkdədir. Hər kəs Fatimə salamullah əleyhanı sevərək dünyasını dəyişərsə, ölərsə mömindir və imanı kamildir. Hədisin digər hissəsində Həzrəti Fatiməni sevən barədə buyurur. İndi diqqət elə. Ələ mən mautə ələ hubbi Fatimə. Hər kəs Fatiməni sevərək dünyasını dəyişsə, Cəaləllah qəbrəhu məzarə mələikətir rəhməti. Allah onun qəbrini rəhmət mələklərinin ziyarətgahına çevirəcək. Siz necə ziyarətə gedirsiniz? Məsələn, savab qazanasınız, imamın qəlbində yer eləyəsiniz, imamın şəfaətini qazanasınız və s. Mələklər də gələcəklər Fatimə-i Zəhra salamullah əleyhanı sevənin qəbrinin ziyarətinə. Fauc, dəstə-dəstə inəcəklər, dəstə-dəstə qalxacaqlar Allahın məhzərinə. Kimdir gör Həzrəti Fatimə Zəhra? Hansı dərəcənin sahibidir ki, onu sevənlərin qəbri mələklərin ziyarətgahına çevrilirsə? Ya Zəhra, səni sevənin qəbri mələklərin ziyarətgahıdırsa, göründü sənin öz qəbrin nədir? La ilahe illallah. Göründü sənin öz qəbrin nədir? Bir qisim hədislər belədir ki, Fatimənin qəzəbi mənim qəzəbim, hədisdir ya Allah deyir, razılığı isə mənim razılığımdır. Digər qisim rəvayətlər bu cürdür. Qalə Rəsulullah sallallahu aleyhi ve sellem li Fatimətə. Allahın Rəsulu Fatiməyə Zəhraya dedi, İnnəllaha yəğzəbli qəzəbik. Allah sənin qəzəbindən qəzəblənir. Və yərzəli rizaq. Allah sənin razılığınla razı qalır. Ya Fatimə, kim səni qəzəbləndirsə, kimdən qəzəbli olsun ha, Allah ondan qəzəblidir. Sizlər, əziz insanlar, bu günlər ərzində hər gün əzadarlıq eləyirsiniz Fatimə-i Zəhra salamullahi əleyhaya yas saxlayırsınız. Sizdən Həzrəti Fatimə-i Zəhra salamullahi əleyha sizə qəzəbli olar, olmaz. Onun övladına yas saxlayırsınız, qəzəbli olarsa yox, sevinər, rıza. Onun adına ehsanlar verirsiniz öz adına, oğlan övladlarının adına. Narazı qalar, qalmaz. Onun uğrunda işlər görürsünüz, sizdən narazı qalar, qalmaz. Fatimə-i Zəhra salamullahi əleyha məhşərin ən əsas söz sahibidir. Onun gözünə girdin, onun qəlbində yer elədin, varlıq aləminin, yerin göyün sahibi Allahın ürəyində yer eləmiş olursan. Allah təbarəkə və təalanın qəlbində yer eləmiş olursan. Digər qisim rəvayətlər bu cürdür. Bəli, Fatimə səni qəzəbləndirən Allahı qəzəbləndirib. Səni razı salan Allahı razı salan. Görəsən, başa düşüblər nəql etdikləri. Bir şəxsin qəzəbi
Təsəvvür et. Bir şəxsin qəzəbi ilə Allah qəzəblənə, razılığı ilə razı qala. Bu, həmin şəxsin ismətindən, məsumluğundan xəbər verir ki, bu, ismət sahibidir. Özü də bu ismət Yaqubun, Yusifin, Musanın, İsanın, əleyhissalam, onlarda olan ismət deyil. Bu ismət Xatəmi Ənbiya, axırıncı, sonuncu Peyğəmbərin ismətindəndir. Fatimə Zəhra salamullahi əleyhədə olan ismət adi ismət deyil, fovqəl ismətdir. Niyə? Çünki bütün Peyğəmbərlər, bütün şəxslər, ali insanlar Allahın razı qaldığı ilə razı qalmağa çalışıblar, qəzəbli olduğu ilə qəzəbli olmağa çalışıblar. Amma Allah Təbarəkə və Teala Fatimə Zəhranın razılığı ilə razılaşır, Fatimə Zəhranın qəzəbi ilə qəzəblənir. Bu məsələ, bu mövzu Həzrəti Zəhrada necədir gör? Allah Həzrəti Zəhranın gör hansı dərəcədə qərar verib Xudavəndi Mütəal. Ay aləmlərin seyyidəsi, sən kimdən razısan görəsən, sən kimə qəzəblisən görəsən? Cavabı Ayşə verir, bu sualın cavabını Ayşə verir. Cavabı adresi Buxarinin sədəqələr bölməsindədir ki, Ayşə deyir ki, Fatimə Zəhra kimdən qəzəblidir? Ənnə Ayşə ümməl müminin, Ənnə Ayşə ümməl müminin, radiyallahu ənnə, müminlərin anası Ayşə, Allah razı olsun bizdən, əxbərətuhu ki, o xəbər verir, Ənnə Fatimə ibnətə Rəsulillah, Peyğəmbərin qızı Fatimə sələt Əbu Bəkirini Siddiq, Əbu Bəkirdən istədi, bədə vəfat Rəsulullah, ən yəngəsimə ləha mirasuha, mimmal tərəkə Rəsulullah. Bu, indi miras deyir də burada, Ayşə belə deyir. Deyir, Peyğəmbər vəfat edəndən sonra Fatimə atasından qalan irsi Əbu Bəkirdən istədi ki, bölsün, qaytarsın ona. Əfa Allah aleyhi, əlbəttə bunu da burada da deyib, dil çaşıb düzün deyib, deyib Əfa Allah aleyhi, hansı ki Allah o bağı, o fədəki ona bağışlamışdı. Fəqalə ləhə Əbu Bəkir, Əbu Bəkir dedi ona, İnnə Rəsuləllah qalə la nurisu ma tərəkna sədəqətən. Diqqət buyururuz. Peyğəmbər buyurub ki, bizdən irs qalmaz. Bunu da deyim sizə, rəcal elmi ilə məşğul olanlar, alimlər, ümumiyyətlə hədisçilər deyirlər ki, bu hədisin ravisi bir dənə Əbu Bəkirdir. Başqa belə bir adam yoxdur, çıxsın desin ki, Peyğəmbər belə bir söz deyib ki, bizdən irs qalmır, Peyğəmbərlərdən irs qalmır. İndi bu burada çox qısa formada yazılıb, qoyun mən bunları deyim. Bizim kitablarımızda təfsilatı ilə yazılıb, xanım Fatiməyə bu sözü dedi. Dedi, Peyğəmbərdən eşitmişəm ki, bizdən irs qalmayıb. Xanım Fatimə neçə dənə cavab verdi ona. Xanım Fatimə yerin göyün aləmlərin sirrin bilən alimə bir qadındır. Üst, onun qabağında o tab gətirə bilməz, o söz deməklə o sözün altında qala bilməz. Xanım Fatimə deyir, birincisi əvvəla bu irs deyir. Bunu Peyğəmbər sağlığında verib mənə. İrs odur ki, o bir şəxs dünyasını dəyişə, o dünyasını dəyişəndən sonra onun malı, mülkü qala övladına. Buna irs deyərlər. Birincisi bu irs deyir. Bunu mənə Peyğəmbər sağlığımda verib. Mənimdir bu. Mənə bağışlayıb ki, mən öləndən sonra gəlim deyim ki, mənim atamdan mənə fədək qalıb onu ver mənə. Mənim idi, bu mənim olub, sağlığımda verib mənə. İkincisi, sən yalan deyirsən Peyğəmbərlər özlərindən sonra. Lap tutalım sən deyəndir. Xanım Fatimə Zəhra deyir, lap tutalım sən deyəndir. Amma sən yenə də burada yalan deyirsən ki, Peyğəmbərlər özlərindən sonra irs qoymurlar. Həzrəti Fatimə Zəhra neçə dənə Qurandan ayə gətirir. O ayələrdən bir də budur ki, və vərisə Süleyman Davud. Süleyman Davuddan irs apardı. Yəni, Peyğəmbərlər özlərindən sonra irs aparmazlar. Nə Peyğəmbərdən sonra nə qalsa sədəqə sayılır. Belə bir şey yoxdur. Bunu da sən özündən çağırırsın. Əlbəttə cavab verə bilmir. Fədəyin qəbaləsini verir. Xanım Fatimə Zəhraya, amma ikinci artıq bilirsiniz ki, gəlir, deyir ki, neynədin? Deyir, fədəyin qəbaləsini verdim və düşür. Deyir, sən neynədin, nə iş gördün, niyə verdin qəbaləni? Tez qaçır Fatimə Zəhranın arxasıca. Artıq bu qəziyyəni bilirsiniz. Yolda xanımı vurur və sənədi alır onun əlindən.
İndi Ayşənin dediyini deyirəm. Deyir ki, Əbu Bəkir dedi ki, peyğəmbərlərdən irs qalmır. Fəğəzibət Fatimə bintu Rəsulillah. Gördün, Ayşə özdiliyinlə deyir, Buxarı da yazıb. Fəğəzibət Fatimə bintu Rəsulillah. Rəsulullahın qızı Fatimə qəzəbləndi. Buxarı bir neçə bayaq başqa şey yazmışdı ya. Bayaq yazmışdı Buxarı. Fatimənin qəzəbi Allahın qəzəbidir. Fatimə birinə qəzəbləndi, Allah qəzəblənir. İndi təzədən yenə də Buxari bunu yazır. Fəğəzibə Fatimə bintu Rəsulillah. Rəsulullahın qızı Fatimə qəzəbləndi. Fəhəcərət Əbə Bəkir. Əbu Bəkri tərk elədi. Fələm təzəl mühacirətəhu. Bir də onun mühacirətəha bir də geri qayıtmadı. Yəni onun yanına bir də gəlmədi. Hətta tuvufiyyət. Hara qədər? Ölənə qədər. Və aşət bədə Rəsulillah siddətə əşhur. Və Peyğəmbərdən sonra nə qədər yaşadı? 6 ay yaşadı. Görəsən, nə cavab verəcəklər? O gün ki, Allah Siddiqi Kubranın rizayəti, razılığı ilə məhkəmə quracaq. Və o gün nə cavab verəcəklər? Əlbəttə demişik, 2 dənə məhkəmə qurulacaq Fatimə Zahra üçün. Biri bu dünyada qurulacaq, biri harada qurulacaq? Biri ahirətdə qurulacaq. Bu dünyada Fatimə-i Zəhranın məhkəməsini kim quracaq? Axıra qaldığı övladı, sona qalan övladı. İmam Zaman Əccəlallah Taala Fərəcəhu Şərif zuhur eləyəndən sonra o məhkəməni quracaq. Bir məhkəməni də haçan quracaq? Allah quracaq qiyamət günü ki, o məhkəmədə Allah onun razılığı ilə həll edir hər şeyi. O məhkəmədə nə cavab verəcəklər görəcək? Rəvayət budur, qiyamət günü Allah Həzrəti Zəhraya ərz edəcək ki, ləki indiyar rıza, mənim bütün razılığım səndədir, mənim bütün razılığım səndədir. Sən nə desən, bugün o olacaq. Sən necə istəsən, o cür olacaq bugünləri. Bəs möhtərəm, əziz, gözəl insanlar, Allah bizi Həzrəti Zəhranı yasın saxlayanlardan qərar versin, qəmində ona şərik olanlardan qərar versin. Balaları ki var Həzrəti Zəhranın, 11 imam anasıdır bu qadın. Balaları ki məclislərə gedirlər başsağlığı götürməyə. Hamını, bax indi bu, harada oturmuşuq, ora məclisdir. Ora Fatimə-i Zəhranın məclisidir. Kim harada əyləşib Fatimə-i Zəhraya məclisdir. İnşallah ki imamlarımız gəlirlər, bura ayaq basırlar. Biz görmürük sadəcə rəhmət nəzərlərin bura nazil edirlər, olduğumuz yerlərə nazil edirlər. Biz Allah bizi həqiqətən onların bu uzun çəkən qəm-qüssədə, hüzündə onlara şərik olanlardan qərar versin və biz anlayaq ki, bu qadının başına nə zülmlər açıblar. Biz başa düşək, biz dərk eləyək ki, aləmlərin seyyidəsini, varlıq aləminin seyyidəsini necə acınacaqlı şəkildə şəhadətə qovuşdurublar, şəhid eləyiblər, bu hala salıblar, təsəvvür olunası bir şey deyil. Peyğəmbər dünyasını dəyişəndən sonra elə bir vəziyyət yaratdılar ki, hətta yolda görəndə belə Fatimə-i Zəhraya salam vermirdi qadınlar. Gəldi Əmir Əl-Mümininə dedi ki, ya Əli, Mədinənin qadınları artıq mənə salam vermirlər, salam demirlər mənə. Dedi, ya Fatimə, sən yaxşısan, sənə salam vermirlər. Amma mən salam verirəm, heç mənim salamıma cavab vermir. Görün, nə vəziyyət yaratmışlar, nə hal yaratmışdılar. Və bu evdə nə qovğa düşdü, nə qovğa düşdü. Mən dəfələrlə yadıma salıram bunu və siz də yada salın. İmam Həsəni ağlayın, İmam Hüseyni ağlayın. O 6 yaşda, 7 yaşda balaca uşaqlara ağlayın, 5 yaşda uşağa ağlayın, 3 yaşda uşağa ağlayın ki, o evdə ana cənazəsinin qabağında əsir olmuşdu o balaca balalar. Əbdüzzəhra deyir ki, bir dəfə İmam Həsənlə İmam Hüseyni yuxumda gördüm, balaca yaşlarında gördüm. Dedilər ki, Əbdüzzəhra, bizim rozəmizi oxumursan, heç bizim müsibətimizi danışmırsan. Deyir, dedim, mənim ağalarım, necə yəni mən sizin rozəvizi oxumuram, elə şey olar mən sizin rozəvizi oxumayım. Dedi, yox, Əbdüzzəhra, bizim bu yaşımızın rozəsini oxu. Dedim, sizin bu yaşınızın rozəsi nədir mənim ağalarım? Dedi, bizim bu yaşımızın rozəsi odur ki, anamızı qoydular qapı ilə divar arasında, gözümüzün qabağında oldu.
Ve biz öz anamıza kömək eləyə bilmədik. Anamızın qışqırıq səsini eşidirdik. Ama onu vuranların qabağını ala bilmirdik. Biz uşağıydıq, biz balacaydıq. Bizim gücümüz çatmırdı. Anamızı qapının arxasında sıxdılar, qabırğaların sındırdılar. Balasını qarnında öldürdülər, sikt elədilər. Biz de balaca uşağıydıq. Ama bizim kömək elimizden hiç ne gelmirdi. Biz de kışkırırdık anamızla bir yerde ama kömək eləyə bilmirdik. Görün ne kadar acınacaqlı bir məsələdir. Görün necə dərdinak bir məsələdir bu. Təsəvvür edin, xanım Zeynəb salamullahi aleyha gəlin közür Abdullah'ın evine. Əli aleyhisselam geldi, diyandı kapının ağzında, Kur'an'ı tuttu hanım Zeynep'in başının üstünde ki Kur'an'ın altından geçsin. Adet bu cürdü, ana diyanar kapının ağzında ve Kur'an'ı tutar, kızı Kur'an'ın altından geçir der, yola salar bey evine. Geldi çattı kapıya, bir kapı keçdi Kur'an'ın altından, arkasını döndü, bir el aleyhisselama baktı, bir o yanan kapıya baktı. Aleyhisselam da başını saldı aşağı ondan. Acerekallah. Ya emirel müminin. Ki yani dahi bu cürdü kızım. Ondan yola saldı halim Zeynep-i Kübra salamullahi aleyhanı. Abdullah'ın evine. Ali aleyhisselamın özü bilirsiniz ne çetinlikler çekip. Xanı Fatime Zehra'dan sonra ne kadar eziyetler çekip onu yada salanda, onu hatırlayanda o küçe, o ev, o kapı. Xanı Fatime Zehra'nın evde gördüğü iş, ne kadar məhəbbətleri var imiş birbirlerine, ne kadar çok istiyormuşlar. Tekce məhəbbət değil, hem de məqamını dərk edirdi Ali aleyhisselam onun. Həmişe gelirdi kapıya çatanda. Fatime Zehra kapını açırdı üzüne, deyirdi Zehra, sen kapını benim üzüme açanda benim içimden bütün dert, gəm, benim yorğunçılığım, yol işleyirəm küçədə, bacada, bayırda, bacada, benim bütün yorğunluğum çıxır benim canımdan. Bir dəfə geldi, Fizza açdı kapını, dedi ki, xanım Zehra'ya demişdi ki, Zehra, benim üzüme həmişə kapını sən aç. Fizza açmasın. İndi siz təsəvvür edirsiniz mi? Ali aleyhisselam xanım Fatime Zehra'nı dəfn eləyəndən sonra evə qayıdır, artık o qapını özü açır. Hər gün Zehra açardı. Ən ağır günlərdə belə, ən ağır günlərdə belə, əlbəttə lap axırları demirəm, o anlarda belə qaçırdı, qapını özü açırdı Ali aleyhisselamın üzünə. Amma gəlir qapını açır, day Zehra yoxdur. O evin əncümənin çırağı sönüb, içəri daxil olur. Görür ki, balalar hərəsi bir yanda. Dizlərin qucaqlayıb ağlaşırlar o yetimlər. Və xanım Zehra'nın, çərşabın xanım Zeynəb, atıb başına diyanı Fatime Zehra'nın namaz qıldığı yerdə əllərini qaldırıb göyədir. İlahi atama səbir ver. Atama səbir ver. Ələ lə'nətullah ələl qovmiz zalimin. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl əzimil əzəm və bi Fatimətə ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. İlahi bizi xanım Fatime Zehra'nın qəmli qüssəli günlərində bizi Əhl-i Beytə şərik olan, bu qəm qüssədə bizi Əhl-i Beytə şərik olanlardan qərar ver. İlahi hər kimin nə hacəti var, xanım Fatime'ye xatır onun hacəti rəva elə. Hər kimin nə müşkülü var, ilahi xanım Fatime hörmətinə müşkülün aradan qaldır, xəstələr var. İlahi şəfai acil, kəramət elə. İlahi ve Rabbel Alemin bizi dünya ve ahiret Hazreti Fatime-i Zehra salamullahi aleyhadan ayrı salma bir an bir lehze bizi onlardan ayrı düşenlerden karar verme. Zamanı imamının zuhurun təcil elə bizi gözleyenlerinden karar ver. Bizi dostlarından karar ver. Bizi qulluğuna çatmaq, bizə qulluğuna çatmaq şərəfin inayet elə. Bismillahirrahmanirrahim. Allahümme kun li veliyyikel Hüccet ibn el-Hasan salavatuke aleyhi ve ala abaih fi hadhihi sa'ati ve fi kulli sa'ah veliyyen ve hafizen ve qaiden ve nasiren ve delilen ve ayna hatta tuskinahu erdeke tav'a ve tümette'ahu fiha tavila.
برحمتك يا أرحم الراحمين. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. الله قبول الأسئلة.